Ой, блин. Ana oğlum ya. Allah şey toru götürdü ha Orhan. Orhan. Götürdü, götürdü ha. Ha, çapa gel. Oy, oy, bu ne de lan? Axır ki ben bunu tuttum ya burada. Yapacağım. Ya axşərə bil ki fotosessiyadır. Bax görsən. Görünə adam gəldi la bura. İsveçdə məşhur olduğunu sənə şəkil çəkdirmək istəyirlər balığına. Balığın hörmətinə baxa sən Allah. Yəni bas stop elə. Stop olsun. Bro, hə? Elə hür. Mask var.